Real TV son dəqiqə buraxılışı ilə yayımını davam etdirir. Prezident İlham Əliyevin təşəbbüsü ilə metronun yeni stansiyası 8 noyabr adlanacaq. Azərbaycan Respublikası Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev Bakı Metropoliteninin yeni stansiyasına Zəfər günü münasibəti ilə 8 noyabr adı verilməsi təşəbbüsü ilə çıxış edib. Azərbaycan Respublikasının Nazirlər Kabinetinin bununla bağlı qərarında deyilir. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin təşəbbüsünə əsasən Bakı Metropoliteninin Nəsimi rayonu Ceyhun Səlimov küçəsi 1065-ci məhəllə ünvanında yerləşən yeni stansiyası 8 noyabr adlandırılsın.